Onluq kəsirlərin çıxılmasına aid bir neçə nümunəyə baxaq. Məsələn, 0,69 və ya 69 ədədindən 0,34 və ya 34 çıxaq. Bunun cavabı nəyə bərabərdir? Videonu dayandırın və cavabı tapmağa çalışın. Bunu həll etməyin bir neçə üsulu var. Onlardan birinə nəzər salaq. %69. Bundan %34 çıxmalıyıq. %69 ədədindən %34 çıxmalıyıq. Cavabda nə alınacaq? 69 çıx 34 nəyə bərabərdir? 9 təklik çıx 4 təklik 5-ə bərabərdir. 60 çıx 30 bərabərdir 30. Cavabda %35 alınır. %35. Bunu 0,35 kimi də yaza bilərik. Bu misalı fərqli bir üsulla həll edək. Bunu onda birlər formasında yazıb misalı həll edə bilərik. Buna onda 6 kimi baxa bilərik. Bunu burada qeyd edək. Onda 6 çıx 10'da 3. 10'da 6 çıx 10'da 3. Üstə gəl %9 çıx %4. Eyni cavab alınacaq. Bu 10'da 6'dır. Bundan 3'ü çıxmalıyıq. 10'da 3 və ya 0,13 alınır. Daha sonra buna %9 əlavə edirik. Çıx 10'da 4. Bərabərdir %5. Yəni 0,5. 10'da 3 və %5'in cəmi %35-ə bərabərdir. Bunu belə yaza bilərik. 10'da 3. 10'da 1'lər mərtəbəsində 3 var. %5. Bunu mavi rənglə yazaq. %5 yaxud %35. Bunlar %1-lərə çıxmağın fərqli üsullarıdır. Başqa bir nümunəyə baxaq. İfadəni hesablayaq. Yazacağım ifadəni hesablamaq bir qədər asan ola bilər. 3,43 çıx 2. Bunun cavabı nəyə bərabərdir? Videonu dayandırın və cavabı tapmağa çalışın. Bu ifadəni fərqli formada ifadə edək. 3^43 çıx 2. Təkliklərə nəzər salaq. Bunlar tam hissələrdir. 3 tamdan 2 tam çıxırıq. Cavabda 1 tam qalır. Burada %43 var. %43-ü də cavab əlavə etməliyik. 1,43. Bunu 1,43 kimi də yaza bilərik. Bunu hesablamaq çox asan oldu. Son 2 nümunədə öyrəndiyimiz bilikləri birləşdirək. Bu bir qədər qarışıq ola bilər. İfadəni hesablayaq. 65,79-dan 42,58 çıxmalıyıq. Videonu dayandırın və cavabı tapmağa çalışın. Bunu həll etməyin bir neçə yolu var. Əvvəlcə tam hissələri ayıraq. 65 çıx 42. 65 çıx 42, üstə gəl %1 hissələr. Üstə gəl %79, çıx %58. Bunu yenidən yazaq. Burada %79 yazırıq. 10'da 7 və %9. Bu %79-a bərabərdir. %1-lər, %58, %1. 65 çıx 42. 5 təklik çıx 2 təklik. 3 təkliyə bərabərdir. 60 çıx 40 bərabərdir 20. Burada 23 alınır. %79 çıx %58. 70 çıx 50 bərabərdir 20. 9 çıx 8 bərabərdir 1. Burada %21 alınır. Bunu 0,21 kimi yaza bilərik. Ümumi cavab 23,21-ə bərabərdir. Misalı həll etmək üsullarından biri budur. Belə misalları həll etməyin bir neçə yolu var.